akşamınız xeyir olsun. Tamamla efirdədir. Bugün tamamla üçün yubiley buraxılışıdır. Bugünə qədər nə az, nə çox. Düz 180 oyunçu ilə 30 buraxılışımızı tamamladı. Elə ona görə də bu yüzdən bugün tamamla kollektivi üçün bayram buraxılışı sayılır. Gəlin görək, bugünkü oyunçularımız kimlərdir və onlar bugünkü tamamla oyununu necə tamamlayacaqlar? Belə ilə ilk komandanın üzvləri. Gözəl Göyçək, boylu buxunlu, azad təbiətli, hər nə desən belə yaxşıdır deyən Kamilə Babayeva. İstedadlı şomen, gözəl dost. Tayları oğul-qız toyuna hazırlaşan, özü isə hələ də qismətini axtaran Şəhriyar Əvilov. Əkiz qızların anası, sevimli aktrisamız, Respublikanın əməkdar artisti Vəfa Zeynalova. Bir daha salamlayıram. Sizi burada görmədən həqiqətən mən də, tamaşaçılarımız da çox məmnundular, şadlılar. Və bir şeyə qeyd edəyim. Bugün tamamla verişinin 30-cu buraxılışıdır. Və dostumuz Edelveys bununla bağlı bu gül çiçəklərini sizə hədiyyə göndərib. Bu gözəl gül çiçəklərini buyurun. Belə ilə ikinci komandanın üzvləri. Aparıcı, prodüser, bəstəkar, son vaxtlar daha çox müğənni Murad Arif. Xanım Xatın çox təcrübəli televiziya aparıcısı Afaq Gəncəli. Və nəhayət, superstar, super intellektə malik, 100% səhnəni ram edən, ulduzluq zirvəsinin həm pikini, həm cikini bilən Respublikanın xalq artisti Faiq Ağayev. Biz mehriban ailəy, bağışla sevirəm deyə bilirəm. Məni bağışla, ləytim, ləytim. Şub elə bilir, şaqdadır. Səndən gülüyə gələr. İşıqsız qaldım nənə. Oğlu Məhməd o eləyir gülbada. Sənə 100 yaşlı dular var, yaraşar ay dəyənə. Yes! Bəli! Oyunumuz haqqında bilginiz, informasiyanız var, amma mən bir daha qaydalarla sizi tanış etməliyəm. Belə ilə oyunumuz 6 türdən ibarətdir. Sizə bir neçə mövzuda suallar, tapışıqlar təqdim olunacaq və yalnız və yalnız tamamla siqnalından sonra komandaların kapitanı, bax bu gördüyünüz düyməni sıxıb, komanda şəklində həmin sualların, tapışıqların ardını tamamlamalısınız. Və təbii ki, oyunun sonunda hal hesab ilə qalib gələn komanda sponsorluğumuzdan çox dəyərli hədiyələr qazanacaqlar. Və bir də qeyd edəyim, komandaların adı olmalıdır, mütləq və kapitan olmalıdır. Siz bu barədə yaxşı-yaxşı fikirləşin, götür-qoy edin. Mən isə ilk turumuzu elan edirəm. Başaçılar, sevilən məşhurlarla, maraqlı insanlarla ilk turumuza başlayırıq. Əziz komandalar, qeyd elədiyim kimi sizə vaxt verildi. Komandaların adı və kapitanı. Başlayaq sizdən. Afaq hanım, buyurun, komandanızın adı və kapitanı kimdir? Bizim komandamızın adı, biz belə fikirləşdik ki, Murad Arif, Afaq Gəncəli, Faiq Ağayev, yəni A kateqoriyası. Aha, A kateqoriyası. Və kapitanımız da məşvərət elədi ki, Muraddır. Muraddır. Ən cəldimiz, ən çərinkimiz odur. Uzağa geciksə dağılır. Geciksə, yəni itələyə bilərsiniz. Hakem eləyəcək. Belə ilə komandanın adı A kateqoriyası və kapitanı Murad Arif. Alqışlar.
Tamam, bizim adımız nədir? Bizim adımız təbii ki Bakılılar. Bakılılar. Gəməndir dedisə o da olmalıdır. Kapitan da Kamilədir. Yox, Şəhriyardır. Beləliklə komandanın adı Bakılılar, kapitansa Şəhriyar. Alqışlar. Və bir qaydanı da nəzərinizə çatdırım. İki tur ard-arda qələbə qazanan komanda Faiq bəy. Rəqib komandadan bir nəfəri oyundan uzaqlaşdırmalıdır. Mən ilk turumuzu sizə elan edim. İlk turumuzda nədir? Teletamaşalardan mahnıların sözləri şeir formasında səslənəcək, yarıda kəsiləcək və təbii ki, tamamla siqnalından sonra kapitanlar düyməni sıxıb komanda şəklində həmin mahnının ardını mahnı kimi musiqi ilə səsləndirsəz daha yaxşı olar. İlk teletamaşadan mahnımızın sözləri səslənsin. Elçilər iş açdılar, iş açdılar, qaçdılar. Üzük neynəsin indi, üzük bilmir kimindi. Üzük yeri çaş düşüb, yamanca çaş baş düşüb. Qız oğlana şad baxır, oğlan qıza yad baxır. Şəhriyar, Şəhriyar. Buyurun, tamamlayın. Şub elə bilir, şubdadır. Nə şubdadır, nə şubda? Yaman taraf durub. Bravo! Gəlin görək, Bakılılar komandası taraf durubla tamamlaya bildilər, yoxsa yox? Eşidək. Şubdadır, şub elə bilir, şubdadır. Nə şubdadır, nə şubda? Yaman taraf durubda. Bravo, bəli, doğrudur. Bir xalı qazandınız, indi ikinci mahnı sözlərini eşidək. Mehribanlıq səadətdir, səadəti yaşadalım. Ömrün şövqü məhəbbətdir, məhəbbəti yaşadalım. Murad, Murad, Murad. Üstümüzdən əsti külək, üstümüzdən əsti külək, şən zarafat şirin kələk. Biz mehriban ailəy, biz mehriban ailəy, gəlin dostlar deyək güləy. Biz mehriban ailəy, biz mehriban ailəy, gəlin dostlar deyək güləy. Bravo! Əsləfdə ağ, bravo! Amma gəlin bir daha. Əsr variantda qulaq asaq görək, doğru tamamlayıblar, yoxsa yox. Üstümüzdən keçdi külək, üstümüzdən keçdi külək, şən zarafat şirin kələk. Biz mehriban ailəyik, biz mehriban ailəyik, gəlin dostlar deyək gülək. Biz mehriban ailəyik, biz mehriban ailəyik, gəlin dostlar deyək gülək. Bravo, bravo! Və A kateqoriyası komandası sübut edir ki, onlar həm də mehriban komandadırlar. Bəli. Hesab bir-birdir və sonuncu. Bir ötən sevgini unuda bilsən, könlümü sevginlə ovuda bilsən, bir axşam yanına qayıda bilsəm, bağışla, bağışla məni. Şəhriyar, Şəhriyar, Murad, çox təşəkkür. Hə, davay, başla vəfa. Bağışla, əzizim, məni bağışla. Üzüksən bəs əvvəli. Sonra ardı. Ardı gəlir. Ardı var. Bağışlanı verdin. Yox, bağışla vardı orada sonuncu misal. Vay bən, narahat olmayın, mən sizdən soruşacağam. Narahat olmayın. Yox, mən sadəcə o izah edirəm ki, sizin söylədiyiniz o axırıncı misra idi. Ondan sonraki lazım. Bəli, ardıcıllıq var. Oxuyun, gül verəcəm sizə. Üçə kimi sayıram. Bir. İki. Üç. Çox təəssüf, çox təəssüf. Bakılılar komandası. Yox, bilmədiniz, bilmədiniz. Buyurun, mən özümü Faiq bəyə tuturam. Bağışla qapını döyə bilmirəm. Bağışla sevirəm deyə bilmirəm. Özümdə bilmirəm. Ah, niyə bilmirəm bir yerdə. Bağışla, bağışla, məni bağışla. Bravo! Gəlin, gəlin, ardarda bir nəfər qovacıq indi. Faiq bəy, Faiq bəy, gəlin eşidək, ondan sonra biləcək ki, Afaq xanım sizi bağışlayır, yoxsa yox. Gəlin eşidək. Bağışla qapını döyə bilmirəm. Bağışla sevirəm deyə bilmirəm. Özümdə bilmirəm, niyə bilmirəm. Bağışla, bağışla,
melek bağışla. Bravo! Alkışlar! Alkışlar! Dəqiq cavab və gözəl ifa. Və bu o deməkdir ki, bu turda, ilk turumuzda A kateqoriyası komandası 2-1 hesabı ilə önə keçdi, pisə keçdi, rəqbəti tura. Olsun. Belə ilə ikinci turdayıq. Bundan əvvəlki turda A kateqoriyası komandası 2-1 hesabı ilə önə keçdi. İkinci turda filmlərimizdən məşhur frazaları tamamlamaq. Ekranda hər hansı filmdən fragmenti görəcəksiniz, yarıda kəsiləcək. Yalnız və yalnız təbii ki, tamamla siqnalından sonra kapitanlar düyməni sıxıb həmin frazanın ardını tamamlamalısınız. Və bir şey də nəzərdə çatdırım, köməkliyə deyirəm. Bu dəfə frazalar musiqi ilədir. Şəhriyar. Oğlu Məhməd toy eləyir Gülbada. Yox balam, babam evlənir Gülcahan. Babam evlənir, babam evlənir. Bax, görürsünüz, Faiq bəy alışıyı, deməli, razı qalır. Amma gəlin baxaq görək, doğru tamamlamışsınız, yoxsa yox. Toydu bizim evimizdə Gülbada. Bravo, bir xalı qazandı. Bəli, doğrudur. Növbəti filmdən fragmentə baxalım. Qoca kaftar, sənə 15 yaş olan qız nə gələk? Bəs qoxursan, bu ki axın da gələk başa kələk. Yenə də Şəhriyar. Yenə də Şəhriyar. Eyni zamanda deyildi. Üçə kimi sayıram. Bir. Sənə 15 yox, sənə 60 yaşında dular bad yaraşar. 60 yox, yox. Sənə 60 nə? Sənə nə? Sənə nə? Sənə 80 yaş olandız yaraşar. Qəbul edin cavabınızı. Olar mən dəqiqləşdirmək. A kateqoriyası komandası. Mən indi sizin variantınızı qəbul eləmək istəyirəm. Buyurun. Sənə 100 yaşlı dular vat, yaraşar ay dəyənək. Sonrası da deyil. Gəlin baxaq görək, doğru tamamlamışsınız yoxsa? Sənə 100 yaşlı dular vat, yaraşar ay dəyənək. Sənə 100 yaşlı dular vat, yaraşar. Bravo! Bakınlar komandası, çok təhsil. Faiq! Özünü ilk de görərsə, yalamaz, sən öləsən. Onu da dedi. Hesab bir-birdir. Bizə qalır qaçmaq, qardaş. Sonuncu filmdən fragment. Çox döyürdün, dönməsən yol çəkməyə, gedəcəksən baş tutmadı Arzun İsmail. Bir babacın var. Şəhriyar, yenə də Şəhriyar. Bu dəfə solma. Çox döyürdün sənə, nə sən yol çəkməyə gedəcəksən, nə oldu bəs Arzun İsmail? Mən bilirəm. Bəs nə oldu, sən göpçü çıxdın, məni dağlara aparmaraq özümüzdən improvizə eləyəcəksin. Çox təhsil, çox təhsil, üzvü tutram. A kateqoriyası komandasına. Buyurun. Bəs lovğalanırdın sən, tezdən oyandın. Bəs nə oldu, tikintiyə getmədin, qaldın. Kinti zat yoxdur orada. Bu qulaq asa. Bir dəqiqə, bir dəqiqə. Ola, bir dəqiq. Vəfa, vəfa, ən azından Faiq bəy maraqlı bir cavab verdi. Yəni, musiqi ilə sözlər üst-üstə düşürdü. Amma gəlin baxaq görək, doğru tamamlayıb yoxsa yox. Çox döyürdün, dönməsən yol çəkməyə, gedəcəksən baş tutmadı Arzun İsmail. Çox uğurlandın, ayılan tezdən oyandın, bəs nə oldu tezdən?
Hakikaten de. Doğrudan da. A kategoriyası komandası. Hele ki. Ve hususen de Faik Bey çok güzel oyunu maaş ettirir. Ben doğrusu sözüne göre korkurdum. İstedim okudum. Kırıldım. Bes ne oldu dağda. Bes ne oldu dağlara. Sen gitmedin. Çünkü yanımda ki dağlara. Yaşki tikinti demişsin. Biz yalnız bravo. Ama Vefa Hanım şüpheliydi ki orada tikinti sözü var. Belenliyle bu turda 2-1 hesabıyla yeniden A kategoriyası öne geçti ve 2 tur ard arda galebe kazandı. Onlar rakip komandadan kimi çıkartacak? Bunu reklamlardan sonra bileceğiz. Bizden ayrılmıyor. Teşekkürler. Her gün de buran necə lazımdır, coşdurdur. Ama indi elə bir məqama gəlib çatdıq ki... Aması yoxdur. Da... Tamamlanın 30-cu buraxılışıdır. Bəli. Biz bəli. Qaydaları belə komut sürətdə pozmuruq. Bəli. Qayış edirik. Bizim haqqımızda qalsınlar. İndi heç kim getməsin. Tamam. Təşkilat fondu belə bir qərara gəldi ki... Bugün 30-cu buraxılış oldu. Bayram olduğuna görə, yubiley olduğuna görə... Bütün oyuncuları oyundan kənarlaşdırır.
Bize sert. Bize sert. Biz galip kimden? Vatanda sen kimden oynayacaksın? Hiç kim oyunu terk etmiyor. Oyuna devam ediyoruz. Ya şimdi bu ses. Üzeri bu tamamen geldi. Üçüncü turdayım. Murat, üçüncü turumuz ne? Aziz komandalar, ekranda foto göreceksiniz. İstenilen bir foto. O fotoda ne çatışmıyor, onu tamamlamalısınız. Tabii ki yine de tamamla signalından sonra kaptanlar düğmeni sıktıktan sonra. Murat, hemen sizlerle geleceği, kaçacak, bunu basacak. Bel, indi kaydırsız yerinize. Yolda yolda ben... gidip ona bir daha patlaşa koyayım sonra gelin. Burada ne şey yoktu. Dikkat ekrana. Biz Şehriyar. Ağ tarafta ne çatmır? Ağ tarafta 100 çatmır. 100 çatmır. Ağ tarafta 100 çatmır. Gəlin baxaq. Aşağıda manatın qabağında. 100 çatmır. Bəli, bəli, doğrudur. Bir xalı qazandınız. İndi isə ikinci fotoya baxaq. Yine ben. Yine Şehriyar. Yo yo birinci. Yok Şehriyar, Şehriyar. Çok sözü farklı. Orada hem tacı olabilir, hem de iki tane şir olabilir. Şimdi bir tane gel uzun salon. Dakik varyant. Taç. Taç deyirsiniz. Dakik. Şirler de var orada. İkisinden biri olmalı. Taç deyirsiniz. Kabul edin. Yaxşı olsun taç. Öyleyse gelin bakalım. Yes! Vali. Taç. Aziz komandalar, oyuncularımız. Üçüncü foto. Dikkat ekrana. Bu dəfə Murad. Bu dəfə Murad. Təbrik edirəm Murad. Axır ki Şəhriyarı qalib gələ bildin. Özüm deyirəm. Buyur. Səhv eləmirəmsə onun əlində o çubuq olur da, muştu da denir deyəsən. Çubuq deyir. Çubuq. O kimdir? O deyir. Bəli, bəli. O çubuq deyir. Gəlin baxaq. Bəli. Doğru tapdın. Dikkat, növbəti foto. Dikkat. Ne oldu? Sen ne diyordun? Şehriyar tərpənmədi. Planetlerdi. Demeli, planetlerdi. Planet sistemində, məncə. Hansı çatma? Ən gözəli halqalı planetdir. Ətrafında halqası var. Saturn planeti. Saturn planeti. Bəli. Gəlin, baxaq. Bəli. Bəli. Bravo. Hesap 2-2'dir. Eybi yok. Ben Şehriya. Eybi yok. Son foto. Ne burada? Ben idim. Çok oldu da cüzcü farkla. Şehriyar düğmeni birinci sıfır. Wow! Ne çatmır yapsın? Ne çatmır? 4 tane şey çatmır. Ay, sütun çatmır. 4 tane sütun. Yok yok yok. Ay ulduz çatmır. Ay para. Dakik cevap. Dakik cevap. Aslında ay ulduz da yok. Da. Ay ulduz çatmır. Öbürsü de yok. Ay ulduz deyirsiniz. Darında. Mozbu düz değil. Ben sizin cevabınızı kabul edeyim. Ve tabii ki A kategorisi komandasının variantını öğrenelim. Şehir Erzim. Bu da oradan Tac Mahal'dı. Və orada 4 minare var. Mən deyirəm, əsərdə 4 minare çatmır deyirsiniz. Minareler. Komandaların fərqli-fərqli fikirləri var, variantları var. Amma gəlin baxaq görə əslində orada nə çatmır? Bu Tac Mahal. Bəli. Minareler. 4 minare. Vəfə xanım inatkarlıqla bildirdi ki, ay ulduzdur ki, ay ulduz. Və bu deməkdir ki, 3 xalı qazandı. Aqqaqı görəsi komandası. 2 xalı qazandı. Bravo. Növbəti tura. Dördüncü turdayım. Bundan evvelki turda yine de A kategoriyası komandası 3-2 hesabıyla öne geçti. Faik Bey, dördüncü turda bayatlardı. Ekranda tamam nenenin bayatlarını işleyeceksiniz. Yarıza kesilecek. Tamamla signalından sonra Murad Ali. Düğmeni sıkıp. Tamamlan. Bayatının ardını tamamlamak lazımdır. Dikkat ekrana bakar. Suda sel iyi gelir. Daşdan gil iyi gelir. A benim bir cebalım. Ora bak. Abi şakıdık var. İndi o da çok güldürüm uşağı. Neden diye? O kavga koy. Çıktı bak. İndi de küçülsün. Şehriya. Sudan sel iyi gelir. Daşdan gil iyi gələr. A mənim bircə balam. Səndən gül iyi gələr. Səndən gül iyi gələr.
Gəlin baxaq. Sudan sel iyi gəlir. Daşdan gil iyi gəlir. A mənim bircə balam, səndən də gül iyi gəlir. Bravo Kamilə, bravo. Bir xalı qazandı, təbrik edirəm. Alqışlayaq, alqışlayaq. Növbəti və sonuncu bayatı. Səhəngi aldım nənə, suya yollandım nənə. Bu viranə çöllükdə... Işıq niyə söndü? Ay, mən o şey, abal ışıqlar söndü, rubillikə baxın, bəlkə oradan atıttı. Mən bu dəfə Murad Arif. Murad Arif. Səhəngi aldım nənə, suya yollandım nənə. Bu viranə çöllükdə... İşıqsız qaldım nənə. Mən cavab kimi qəbul elədim. Amma gözəl səslədir. Çox iddialı cavab verdim. Amma gəlin rəqib komandanın variantını öyrənək. Tənha yer var orada. Susuz qaldım nənə. Yox, suya yollandı axı. Nə dəxli var ki? Suya yollandı, çöllükdə işıqsız qala bilməz. Dəqiq cavab. Köməksiz qaldım nənə. Hər iki komandanın variantını qəbul elədim. Amma gəlin baxaq görək, əsr, doğru variant hansıdır? Səhəngi aldım nənə. Suya yollandım nənə, bu viranə çöllükdə mən susuz qaldım nənə. Vəfa xanım doğru səslən demişdi, amma siz inatlarını verədiniz Şəhriyar və bu xalı komandanıza qazandıra bilmədi. Bu deməkdir ki, bu turda bir xalı qazandı, Bakılılar komandası, alqışlar. 1-0. Biz də keçirik. Növbətə tura. Çox gülməli gəlir. Murad, təşəkkür edirik sənə. İndi 5-ci turdayıq. 5-ci turda nədir? Elə nə oldu? Uşaqlıq fotosuyla məşhurların adını tamamlamaq. Yəni, məşhurların kimliyini tamamlamaq. Uşaqlıq fotosuyla. Sonra bir şəkil çıxacaq. 3-cü şəkil. Onun kimliyi hələ bilinmir. Mən variantlar oxuyacam. Burada tamamla siqnalını gözləmirsiniz. Diqqət edirsiniz. Düzgün bildiyiniz... Mən variantlar oxuyacam. Düzgün bildiyiniz variantı eşidən kimi düyməni sıxmaq lazımdır. Hazırsınız? Yəqin ki, başa düşürsünüz. Elə isə diqqət ekrana. Yuri Gagarin, Nikulin və sonuncu şəkil. Alla Pugaçova. Davay da qay. Bəli. Gəlin baxaq. Alla Pugaçova. A kateqoriyası bir xalı qazandı. Təbii ki. Diqqət ekrana ikinci sual. Ronaldo, Ricky Martin. Bilirəm. Üçüncü. Oxuyuram. David Beckham, Leonardo DiCaprio. Murad Arif. Bəli. Gəlin baxaq. Bəli. Leonardo DiCaprio. Ən sevdiyim aktor deyə məni, mən yandıram. Mən o xəstəsiyəm o aktor. Hesab 2-0-dır A kateqoriyası. Bravo, möhtəşəm oyun. Sonuncu sualdır. Sonuncu. Faiq Ağayev, alqışlar. Kamilə Babayeva, alqışlar. Özünüzü alqışlayın. Bəs o üçüncü. Fuad Poladov. Yox. Fəxrəddin Manafov. Da. Şəhriyar. Bir dəqiqə, Murad tərzmə. Sənin üçün sual bitdi. Düyməni sıxdın. O deyildi. Və sonuncu. Hə, sən burada deyən. Necəsən? Nə var, nə yox? İşlər necədir? Yaraçından baxıyor. Rasim Balayev. Mən bu yaxşı qalmışam. Mənim ən sevdiyim aktorlardan biridir. Ayda. Amma onu oxşamır axı, odur. Üçüncü versiyaya qulaq asan. Üçüncü versiyanız nədir? Fuad Poladov, Fəxrəddin Manafov, Rasim Balayev. Rasim Balayev. Yox, düyməni basmanı basırıq. İndi qayda yerinizə biləcəksiniz Rasim Balayev də yoxsa? Fuad Poladov da Rasim Balayev. Rasim Balayev. Bəli, Rasim Balayev. Fəxrəddin Koçer, mən onun sağlığını... Üç xalı qazandılar. Təmiz qələbə. Bu alqışları xahiş edən bizim böyük sənətkarımıza, xalq arasınız Rasim Balayevə gəlsin. Beləliklə, biz keçirik növbəti sonuncu tura. Əziz tamaşaçılar, sonuncu turdayıq. Bundan əvvəlki turda A kateqoriyası komandası 3-0 hesabı ilə önə keçdi.
Sonuncu tur nədən ibarətdir? Ekranda səhnəciyi görəcəksiniz aktyorlarımızın ifasında. Diqqətlə baxın səhnəciyə. Yarıda stop olunacaq. Variantlarımız deyil. Və mən variantlar oxuyacağam. Bu variantlar nədir? Səhnəciyin qəhrəmanı Alxasın hərəkətini tamamlamaq. Bu turda qazanılan xal 10 xaldır. Son dərəcə diqqətlə səhnəciyə baxaq. Alxas. Hə. Ay Alxas, mən evdən çıxanda qazı bağlamışdım. Hə, bağlamışdım. Alxas, biz işıqları söndürmüşdüm. Hə, söndürmüşdüm. Ürəyim sakit oldu. Ürəyim sakit oldu. Ay Alxas, biz evin qapısını bağlamışdım. Yox, bağlamamışdım. Necə? Necə yəni bağlamamışdım? Elə şey ola, bəs hara baxırdın? Ay, dədəm vay! Məndən nə istəyirsən? Bu onu da birinci zəfədə məsələ ilə dənizə gəlmişəm. Niyə beynimi xarab edirsən? Ha, qoy, biraz istirahat edeyim də. Güdməliyəm səni! Beynimi xarab elədi! A variantı. Alxas paltarını geyinib gedir. B variantı. Alxas arvadın əlindən tutub qaldırır və deyir ki, zəhmət çək, get, qapını bağla, sonra gəl. C variantı, Alxas qaça-qaça gedib tullanır dənizə. Şəhriyar idi. Hansı variant? Əsəbləşir, əsəbləşir. Soberi, əşi, qeyb indi bağlayaram da. A variantını üstə deyilmişsiniz. Sizin variantınızı qəbul elədim. A kategoriyası komandası. Çünki bunlar dənizə gəliblər, onun hədəfi dənizli dənizə gedəcək. C. Siz C variantını seçdiniz. Bəli. Bakılılar komandası A variantını seçdi. A kateqoriyası komandası isə C variantını seçdi. Amma gəlin baxaq görək, əslində hansı variant? Niyə beynimi xarab edirsən? Ha, qoy, biraz istirahat edeyim də. Beynim xarab oldu mənim. Bura Bəli. Doğru cavabı A kateqoriyası komandası səsləndirdi və alqışlar o komanda üçün. Amma yekunda hansı komanda qələbə çalır? Bunu Faiq Ağayevinin ifasından sonra biləcəyik. Alqışlar. Bir daha dönmeden
Aşktan koparmışam bu kalbimden seni yaralar Elveda demişem senli günlere Artık pişman olsan da geçtir geç Hatırlamak seni istemirem hey Nöktacım desen Şimdi dünya üstten Bir dünya versen Elveda demişem Senli güllere Bir daha dönmeden Gemli dillere Elveda demişem Senli İndi hansı komanda nə qədər xal toplayıb onu biləcəyik. Gəl oxuyaq. Beləliklə. Biz onlar bilənim Elveda mahnısı oxuyaq o şeyə xallara qalır. Hələ oxumuyor axırda. Xallarınızı deyib sonra oxuyur. Bakırlar komandası. Bir xal. Sizin. Bugünkü çox yaxşı bir oyununuzun nəticəsində Əlinizdən gələni elədiniz. Ayaqlarımdan gələni elədiniz. Hər şey əlaydı. Əlinizdən gələni elədiniz. Və buna rəğmən sizin topladığınız xal nə az, nə çox. Nə az, nə çox. Hələ tamamla tarixində belə bir şey olmayıb. 5 xal almışlar. A kateqoriyası komandası. Sizin topladığınız xal 10 xal ələ axırıncı oynadı. Nə az, nə çox. 15. 25. Heç bilmirəm necə deyim bu arada, necə xəbər deyim, necə sizə mən bunu deyim bilmirəm. Amma mütləq bunu deməliyəm. Sizin topladığınız xal 20 xaldır. Alqışlar. Və beləliklə bugünkü oyunumuzun qalibi A kateqoriyası komandası oldu. Tabiçler. Ən son sözlər. Beləliklə bugün yubiley verilişimiz, 30-cu verilişimiz sona çatdı. Və təbii ki, qalib A kateqoriyası komandasına sponsorumuz Bako Elektronikdən çox gözəl, super məişət avalandığı təqdim olundu. Alqışlar Bako Elektronikdən. Məqlub Bakırlar komandasını da əlboş yola salmırıb. Həmişə olduğu kimi onlara və eləcə də qalib komandaya Çiko'dan və bizim taradan çox gözəl hədiyələr təqdim etdik. Təşəkkürlər sponsorlarımıza. Və sonda təbii ki, mənim öz təşəkkürlərim də var. Geyimimə görə Binə Ticarət Mərkəzi 2-ci sıra 4-cü korpusda yerləşən Bagi Kişi Geyimləri mağazasına və şəxsən Ruslan müəllimə öz dərin təşəkkürlərimi bildirirəm. Və saç düzümünə görə həmişə olduğu kimi dostum Ustam İsirə dərin təşəkkürlər. Əziz tamaşaçılar, biz burada tamamladıq. Gələn həftə, eyni gündə, eyni saatdə yenidən qarşınızda olacaq. Sağ olun.